Sumqayıtda iki az yaşlı qardaş itkin düşüb. Bu barədə onların yaxınları sosial şəbəkədə paylaşım edib. Bildirilir ki, Sumqayıt şəhəri 4-cü mikrorayon ərazisində tüfeyli geyimində olan şəxs və ya şəxslər fotoda gördüyünüz bu iki qardaşı götürüb aparıblar. Paylaşım edən şəxsin sözlərinə görə hadisə anı kameralara da həkk olunub. Fotoda təsvir olunan az yaşlı qardaşları görən şəxslərdən yaxınlıqdakı polis bölməsinə məlumat vermələri xahiş olunur.